Bakı Körpü Tunel Açıq Səhmdar Cəmiyyətinin işçiləri 8 aydır maaşlarını ala bilmirlər. Onlara bugün sabah maaşlarınız veriləcək deyilsə də hələ ki işçilər pul üzü görməyiblər. Üstəlik işçilər iyulun 21-dən öz hesablarına məzuniyyətə buraxılıblar. 8 aydır pulumuzu ala bilmirik. Ayın 21-dən də hamızı öz şotumuza məzuniyyətə buraxıblar. Gör. Bu ay 21-dən. Biz tətilə çıxan gündən öz şotumuza buraxıblar. Hər müdiriyyət xəbərsiz buraxılır. Hə, xəbərsiz. Müdiriyyət də yuxarıda əyləşib hər gün çıxır deyir ki, 2 gün mənə möhlət verin. Hər şeyiniz zaman sağ olsun, düzəldəcək. Bu günə qədər də heç nə qulaq asmırlar. 65 işçisi olan zavodda işlər bir aydır dayanıb. Bakı Körpü Tunel 1999-cu ildə yaradılıb. Zavod dəmir beton məmulatlarının istehsalı ilə məşğuldur. Əsas sifarişləri ölkədəki körpü və tunellərin hissələrini hazırlamaq olub. İşçilər bildirirlər ki, onlar icra olunmuş və zavoda ödəniş edilmiş işlər üçün pullarını tələb edirlər. Pullarını almayacaqları təqdirdə işə başlamayacaqlarını bildirirlər. Niyə deyir, yuxarıdakı məmurlardır günahkar. Niyə məmurlardır ki? Məmur sənin pulu alıb. Deyir, olimpiyada bizi yoxdur. 3-4 dəfə qəbula gəlmişəm onun ki, mənim maşını ver, mən ödəyəm, malcı elətdirim, operasiyamı öyləm, qutarım. Bugün sabah, həftə ata görəb bu günə qalmışam. İşçilərin sözlərinə görə, onlar hər gün səhər saat 8-dən axşam 5-ə qədər işləyiblər. Bəzən 2 növbədə çalışıblar. Burada fərq eləməz, yəni 1 ay, 3 ay, 5 ay, 8 ay, elə deyilmə? Hamı işləyibsə demək pulunu tələb edir, elə deyilmə? Mən də indi 2 ay işləyirəm. Mən maaş ala bilməndən sonra evdən özə tək işləyən mənə nətər dolanmalıyam. Bax, onu mənə izah eləsinlər. Elə deyir ki, bax, sizin yanınızda deyir ki, düzələcək. Ay, haçan düzələcək? Açında öləndən, gələ yıxla ölək. Müəssisənin direktoru Zakir İbrahimov zavodda işin həcminin az olduğundan işçilərin maaşlarını verə bilmədiklərini deyir. Həll edin, verəcəyim. O ki, qaldı, niyə indiyə qədər verilməyib? Bunun hamısını siz bilirsiniz. Düz işləmişik biz. Ancaq o sizin dünyanız deyil. Bəlkə də məsələn daha indi mən də günahım deyil o qədər. Bizim olan işimizin həcmi o qədər olubdur. Çox az olubdur işimizin həcmi. O işin həcminə görə o aylar yığışıb bağlıdır. Zavod rəhbərliyi bildirir ki, devalvasiya və ölkədəki iqtisadi durum onların da işinə ciddi təsir göstərib. İşçilər isə bildirirlər ki, maaşları verilməyəcəyi halda dövlət idarələrinin, səfirliklərin qarşısına gedəcəklər. Valla, biz verilməsə, düz prezident administrasiyasının qabağına geçsək, orada da baxmasalar, qeyb Amerika səfirliyinin, başqa dövlətin səfirliyinin qabağına çıxacaq ki, bizim dövlət bizə baxmır. Zavodun direktoru maaşların tezliklə ödəniləcəyi vədini versə də, işçilər buna inanmır. Çünki onlara aylardır elə bu cür deyirlər. Bugün, sabah, pul isə yoxdur.